Gel tek ve tek uçlar. Bakar kim kim. Şimdi biz gösterdik kim kim. İti kovan kimi kovuruk onlar. İti kovan kimi Azerbaycan askeri onları boyuyor. Bizim duhan kendi eşitsin beşer. Gözel mekan yoktu zencilan kadar. Sennete benzer Şuşa yaylaları. Cebrail Fizuli Latin Kelbecer. Cebrail Fizuli Yaşasız ağamda vermeriz. Sıxasız qubatlıdan dizin dizin. Sizinle kefenle de görürüz olur. Heç iravan olmuyor dəvvəl sizin. Heç iravan olmuyor dəvvəl. O zonalar cınar cınar bizimdi. Bizimdi kardeş Qarabağ bizimdi. Honki rayon kendel ozal bizimdi. Qafqaz adlanan sırada bizimdi. Dur ayağa rədd ol ermeni çakal. Gel duyalma. Şəhidlərimizə burdan rəhmət eləsin. Valideynlərin öndə biz onların baş əyirik. Onlar da öz adını tariximizə qırmızı hərflərlə qeyd edibdi. Allah onlara qəni qədər rəhmət eləsin. Yaralanmaz da var. Allah acil şəfasını diləyirik. Belə də bizim oğlanlarımız var ki, bilirik ki, onsuz da qisasımızı alacağıq. Yəni bu torpaqlar onsuz da bizimdir. Əzəldən bizim olub alacağıq da belə də davam edəcəyik. Mən sizə fəxr edirəm. Sağ olun, qardaşım. Öpürəm. Hazırda bunun topun həm bizim əraziyə keçirilməsinə səbəb olan əsgər qardaşımız da buradadır. Ondan müsahibə aparacaq. Həm də görək bu ermənilərdən bu topu necə ələ keçirdik və buraya necə gətirdik. İşin də qoyub qaçıblar hər şeylərini. Bizə getdik, sakitlərə götürdük, gətirdik, özlərinə də atırıq. Hal-hazırda bu da sıfırlanacaq. 5 dənəsi hal-hazırda özlərinə atır öz topları. Bu da sıfırlanıb, bunu da qoyub, buradan hamısını atacaq özlərinə. 5 dənə, 6 dənə, hər birini elə birini gətiririk, atırıq özlərinə. Öz topları öz başlarına, öz başlarına dəyir. Şərəfsizlər. Çox sağ olun. Allah bütün şəhidlərimizə buradan rəhmət eləsin. Valideynlərin öndə biz onların baş əyirik. Onlar da öz adını tariximizə qırmızı hərflərlə qeyd edibdi. Allah onlara qəni qədər rəhmət eləsin. Yaralanmaz da var. Allah acil şəfasını diləyirik. Belə də bizim oğlanlarımız var ki, bilirik ki, onsuz da qisasımızı alacağıq. Yəni bu torpaqlar onsuz da bizimdir. Əzəldən bizim olub alacağıq da belə də davam edəcəyik. Mən sizə fəxr edirəm. Sağ olun, qardaşım. Öpürəm. Görün bu ərazisindəyik. Burada gördüyünüz kimi döyüşçülərimiz artilleriyamızdan güclü ermənilər zərbə endirirlər. Hal-hazırda gördüyünüz ki erməniləri bu topa təşkilindən bizimkilər atəşə tuturlar. Çəkək. Toplarımızı da çək. Adı gələndə ayağa qalxanlar, yerini dəyişənlər, geri çəkilənlər, qorxu keçirənlər yenə də var və olacaq.